seni görmeye canan geldi. Müjdeye indi Teşekkürlerimizi bildirik Elbrus'a. Çok sağ olsun. Minnettarız. Ayala programımızı bu aharnan, bu ehval ruhuna devam ettirir. Hal-hazırda ise şerefli konağımız Manaf Ağayev öz ifasıyla tebrik edir. Ehliman müəllimi buyur. Oh,
sensiz gönlüm çağlar, gönlüm gözümden ağlar. Halımı, el halımı kaş bilesen ya. Teşekkürler. Bu Muaf Ayğayevə minnətdarlığımızı bildiririk. Elə studiyamıza yeni təşrif buyurmuş əzizimiz Almaz xanımı ürəkdən salamlayıram. Aşıq Zülfiyyəni salamlayıram. Amma hal-hazırda isə Azərbaycanın əməkdar artisti Rəhlə xanım Bəndəliyeva təbrik edir öz ifası ilə bizim Əhliba müəllimi. Buyurun. Canım canım
Teşekkürler. Çok sağ olun. Leyla Hanım. Minnettarız ifanız için. Vahid. Eğer ki sənətə qiymət verirsə xər, sənətin də, şeirin də qədri qiyməti dürdanəlikdədir. İfasını çox böyük şövqlə dinləyəcəyimiz Azərbaycanımızın xalq artisti, şöhrət və şərəf ordenidir Can Əli Əkbərov. Təbrik edir Əhliman müəllimi, müşahidçiləri Tarda Ramin Rızayev, Kamançada Anar Yusubov. Buyurun Can Əli müəllim. Sen naz yaz et, naz et mene ey sevgili canan, mene naz et. Evvel bakışında beni heyran eledin sen, bir ince gülüşle yüreğimde yan eledin sen. Sonra beni bir lütfüyle xendan eledin sen, kafir kızı ahir beni sen an eledin sen. Yansın dilim ağzımda desem naz viyaz et, naz et mene ey sevgili canan, mene naz sade yâre, sen ona rahmetini eyle ziyade. Yâre, sen ona rahmetini eyle ziyade. Kabri çireye, onun ruhini lütfünde feraz et. Naz et mene ey sevgili canan, mene naz et.
kadar men alam, körpem aralayam, kadar men alayam, körpem aralayam, ayrılığına koyma saralım, ayrılığına koyma saralım. Nazlı yarım saat, şahlı yarım saat. Nazlı yarım saat, şahlı yarım saat. Sevda bağında ilk baharım saat. Sevda bağında ilk baharım saat. Nazlı yarım saat, şahlı yarım saat. Sevda bağında ilk baharım saat. Sevda bağında ilk baharım sen. Geçti kadan geldi bahar, geldi zeherden yar. Eşimde nermen dişin aynı bulaklar. Geçti kadan geldi bahar, geldi zeherden yar. Eşimde nermen dişin aynı bulaklar. Canan müəllim, təşəkkürümüzü bildiririk sizə və burada bir səslər yadıma düşdü. Vahid, o milləti ki, onun musiqisi yox, batsın da yerli dibli, elə millət olmasın. Var olsun Azərbaycan musiqisi, var olsun Canan müəllim və onun səsi. Təşəkkürümüzü bildiririk sizə, Canan müəllim. Hal-hazırda isə sevimlimiz, Azərbaycanımızın əməkdar artisti Nuriyə xanım Hüseynova, muğamlarımızın, xalq mahlarımızın, təsniflərimizin mahir ifaçısı öz ifasından təbrik edir. Thank you.
Teşekkürlerimizi bildirir. Çok sağ olun Nuriye Hanım. Minnettarız bu ifa için. Tamaşaçılarımızı salamlayıram ve Əhliman müəllimə can sağlığı, çok uzun sağ ömür arz edirəm. Çok sağ olun. Çok sağ olun Nuriye Hanım. Minnettarız. Hal-hazırda isə reklamlarımızdır. Reklamlara baxaq. Reklamlardan sonra isə proqramımızı davam etdirəcəyik. Bu reklamlar bitti, proqramımız devam etməkdədir. Əziz tamaşaçılar, çox mötəbər, hörmətli qonağımız var. Akademikimiz Vasif Məmmədəliyev qonağımızı ürəkdən alqışlayıb salamlayırıq. Əhliman müəllim haqqında ən xoş sözləri, ən gözəl fikirləri elə Vasif müəllimdən eşitmək istəyirik. Sabahınız xeyir olsun. Vasif müəllim, səfa gətirmişsiniz. Buyurun. Sabahınız xeyir olsun. Hamınızı salamlayıram. Məni səhərin bu erkən çağında bura gəlməyə vadar eləyən aşıq sənətinə olan məhəbbətim və onun layiqli nümayəndələrindən biri aşıq Əhlimanın şəxsiyyətinə və sənətinə olan hörmətim. Çox sağ olun. Aşıq Əhliman bugün müasir Şirvan aşıq məktəbinin ən görkəmli nümayəndələrindən biridir. Bütövlükdə Azərbaycan aşıq sənətinin layiqli təmsilçilərindən biridir. Mənim onun yaradıcılığına, şəxsiyyətinə çox böyük hörmətim var. Əhliman bizim aşıq ədəbiyyatını, aşıq musiqisini bugün çox gözəl bilən, ifa eləyən, onları yaşatdıran, xalqa çatdıran bizim böyük sənətkarlarımızdan biridir. Onda olan gəraylılar, təcnislər, qoşmalar, dübeytilər o qədər zəngin onun yaradıcılığı ki, Əhliman xalq dastanlarımızın demək olar ki, hamısını bilir. Onları çox gözəl də ifa eləyir. Adam var ki, bilir, amma tamaşaçıya, dinləyiciyə çatdıra bilmir. Əhliman həm bilir, həm də çatdırır. Şikəstələrimizi gözəl bilir, Şirvan şikəstəsi. Çox az bugün ifa olunan aşıq musiqisində Sarı torpaq şikəstəsi. Sarı torpaq Şirvan üzərində zarıncı şikəstəsi. Zarıncı şikəstəsi, bayatı şikəstəsi. Onu gözəl oxuyur çox. Az oxuyur ifa olunan aşıqlarımızı. Gözəl bunun pəşroları var, divanı da deyirlər. Bəli. Əhliman yəni çox zəngin, tutumlu, dolğun, gözəl bir sənətkardır. Aşıq sənətinin bugün yaşamasında, inkişafında xidmətlər olan bir insandır. Mən ona görə də Əhlimanın yaradıcılığını da, şəxsiyyətini də çox sevirəm. Özü də aşıq el adamıdır, xalq içində olan bir adamdır. Mərifəti, özünü aparmağı, məclisliyi, aşıq kimi bu sinkretik sənətin ən gözəl xüsusiyyətlərini özündə cəm eləyən, yaşatdıran, aşıq sənətinin bugünkü müasir səviyyədə o qalmasına, daha da inkişaf etdirilməsinə səbəb olan bizim sənətkarlardan biridir. Əhliman xalq içində olan bir adamdır. Ona görə də xalqın içində də böyük hörməti var. Mən onu həmişə görəndə zənginləşirəm. Neysə ondan bir xalq şeiri öyrənirəm. Neysə müdrik bir aşıq şeiri öyrənirəm. Aşıq şeiri də xalq şeirinin ən müdrik formalarından biridir. O tükənməz bir sərvətdir. Əhlimanın da sinəsi bu yatırlarla doludur. Mən ona can sağlığı arz edirəm. Bizim böyük sənətkarımıza. Əhliman özdə bir şey də var ki, öz sənətini də gənclərə öyrədir. Onun yaxşı bir məktəbi var, yaxşı tələbələri var, şagirdləri var, yetirmələri var. Və bu da göstərir ki, bizim aşıq sənətimiz doğrudan da ölməzdir. Yaşayıb, yaşayır və yaşayacaq. Və bu sənətin yaşamasında da Əhliman kimi görkəmli sənətkarlarımızın böyük hörməti var. Bir daha səni bağırma basıram. Can sağlığı ilə. Çox sağ olun, Vasif müəllim. Aşıq sənətini və Əhliman müəllimin sənətini öz nitqinizdə belə vəsfələdiyinizə görə sizə sonsuz təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Üzr istəyirəm, Əkbər müəllim. Bəli. Vasif müəllim demişdi ki, bəlkə gəldim, amma gözüm elə yolda idi. Qulağımız səsində. Çünki Vasif müəllim Azərbaycanda əvəz olunmaz şəxsiyyətlərdəndir. Bəli, əvəz olunmaz. Mikail Azahlı'nın bir sözü var, deyir, hər alimə alim demə, alim qana-qana gərək. Hər aşıqa aşıq demə, aşıq yana-yana gərək. Eşq olsun Azərbaycanın sizin kimi akademiklərinə, alimlərinə və mən fürsətdən istifadə edib onu da deyirəm ki, bu illərim Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin 90 yaşı tamam olur. Təbrik edirik. 90 yaşı. Bu 90 ildə, 26 ildir ki, Profesör Temurçin Əfəndiyev universitetdən rektordur. Bu 26 il mənim bir şeirim var, deyirəm ki, yerdə nə var göydəkinin əmridir. Yerdə nə var göydəkinin əmridir, 26 il bir igidin ömridir. Universitet dünyaya çox dahillər yetirdi. Oranı utananlar olmuyor naşı, mübarəkdir universitetin 90 yaşı. Bəh, bəh, o 90 yaşda
o 90 yaşda aşık sənəti də çox inkişaf edir. Çox sağ olun. Sizə can sağ olun. Minnətdarım. Çox sağ olun. Əhliman müəllim, Vasim müəllim, Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universitetinin bütün rektorunun, bütün rektorlarlığı, bütün müəllim və pedaqoq tələbə heyətini ürəkdən təbrik edirik. Onlara uğurlar, müvəffəqiyyətlər arzulayırıq və əminik ki, hələ universitetdə bir çox istedadlı insanlar böyük səhnəyə bir sat alacaqlar. Hal-hazırda isə Zakirin ifasını eşidək və proqramımızı gözəl bir mahnı ilə davam etdiririk. Təşəkkürlər. Təşəkkür edirəm. Mən də gözəl aşığımızı, ustad aşığımızı
ürəkdən təbrik edirəm. Can sağlığı arz edirəm. Doğrudan da Əhliman müəllimin sinəsi doludur. Və həm də çox səxavətlisiniz. Hə, doğrudan. Mən kəsmişəm. Təşəkkürlərimizi bilirsən, Zakir. Biz sənin ifanında eşitdik, ürək sözlərini də dinlədik və hələ proqramımızı sənin ifanında davam etdirəcəyik. Amma demək istəyirəm ki, daş ürəklərdə yanıb. Daşları sındırdı muğam, haqqa düşman olanı haqqa tapındırdı muğam. Muğamlarımızın, xalq mahlarımızın gözəl ifaçısı, Azərbaycanın əməkdar artisti Teyyub Aslanovun ifasını dinləyəcəyik. Tarda müşahid edir onu Vüsal İskəndərzadə, Kamaçada isə Azərbaycanın əməkdar artisti İsmail Həmidov. Buyursunlar. Üzümden tezat perder.